Tələbəm Elnur bəylə bugün şəhər daxil sürmə dərsimizdəyik. Elnur bugün Ziya Bünyadov prospektindəyik. Dərnəqul adına tanınan ərazidəyik. Biraz artır Elnur. Biraz da artır dostum. Bax ara məsafəm var da, narahat olma. Bax görürsən ara məsafəsi biraz da darlaşacaq. Başqa maşında girsə. Yaşa. Axının orta sürətinə uyğun sürmək lazımdır. İndi biraz azaldacaq nisbətən. Bırax tormozunu, sür. Biraz artırına yaxınlaş. Biraz da yaxınlaş Elnur. Yaxınlaş. Aferin. İndi ayağını qazancaya görsə enişdir. Amma tormozlama. Qoy maşın özü axsın, hə. Lazım olsa sürətini yüngül azaldarsan. Hələ ehtiyac yoxdur, sür. Aferin sənə. Öz onu davam elə. Yəni, bu axının orta sürətinə uyğun nə deməkdir? Burada maksimum sürət 70-dir. Amma bu dəqiqə biz 66 ilə sürürük. Düzdürmü? Şərait var sürürük 66-70-dən. Ola bilər ki, 40 ilə sürərək. Hamı 40 ilə sürür, biz də məcbur 35-dən 40 ilə sürək. Yəni, 70 deyə 70-dən sürmək məcburiyyətində deyilik də. Aydın o maksimum sürətdir. Amma 70 yolda qarşı boşdursa, da 30-dan 40-dan sürüb başqana müalicə edə bilmərik. Axının orta sürətinə uyğun sürmək lazımdır. Yadda qalar dostum. Özün necə istəyirsən? Əla. Əla günün olsun. Maşallah, öyrənirsən. Daha yaxşı olacaq. Allah sizin də köməyiniz olsun. Mən indi çəkiliş dayandırıram, amma dərsimiz davam edir. Qarşıda tunelə girəcəyik. Tunelə girərkən yaxın işıqları yandırmaq lazımdır. Sür, hələ ki. Sonra tuneldə dayanmaq durmaq qadağandır. Bırax, tormozunu bırax, qaz ver. Bax, sərt döngəni görürsən, çoxu gəlib burada sərt tormozlayır. Tormoza ehtiyac yoxdur. Əgər bax, bu sürətdən gəlsəsə ehtiyacın yoxdur. Ayağını qazanı çəkirsən, ehtiyac olursa tormoza yüngül toxuma olar. Gəl, öz zolanda davam elə. Heç bir zolana çıxmadan. Gəl, aferin. Biraz da artır elə. Artır elə. O sərt döngəni keçəndən sonra yavaşlamağa ehtiyac yoxdur. Artırmalısan ki, arxadan gələnlər də birdən manevrləyə bilməz, sənə vura bilərlər. Tunellərdə ötmək qadağandır. Tunellərdə dayanmaq durmaq qadağandır. Tunellərdə geriyə hərəkət qadağandır. Geriyə dönüşlər var, U dönüşləri. Onlar qadağandır. Tuneldə bir dənə yandan keçmə əməliyyatı ola bilər. Məsələn, bax, sürətimizi artırıb biz o maşını keçirik. Bu ötmə sayılmır. Bax, o bot bizi keçdi, düzdür, ağ avtomobil. O bizi yandan keçmə əməliyyatı elədi. Aydındır? O ötmə sayılmadı. Bu olar. Bir də məcburi dayanma olar. Yəni, məcburi dayanma hər yerdə mümkündür. Maşın xarab oldu, qaldım burada. Özümü pis yerəm, saxlayıram. Onda da zamanda ya qəzdaimi işıqlarımızı yandırmalıyıq, bax, bu işığı. Və yaxud da ki, ola bilsin, bu da işləməz. Bu zaman qəza dayanma nişanımızı avtomobilimizdən 30 metr arxada quraşdırmalıyıq. Əgər gərginliyi, intensivliyi çox yüksəldirsə, bu zaman 30 metrdən az məsafədə quraşdıra bilərsən ki, intensivlik var da, gəlib o qəzdayanma işığını görməyib vura bilərlər. Hətta qanun deyir ki, avtomobilin üzərində quraşdıra bilərsən. Güclü intensiv yoldursa, həmin o qəzdayanma nişanını avtomobilin üzərində quraşdıra bilərsən. Aydın dostum? Aydındır. Əlaçı. Oldu. Bax, bu zoğlan davam edirsən hələ ki.